Salam hörmətli müəllimlər, sertifikasiya imtahanına uyğun bir neçə sualın izahına baxaq. Suallara keçməmişdən öncə onu da qeyd edim ki, sertifikasiya qruplarımıza qeydiyyat davam edir. Dərslərimiz avqust ayından etibarən başlayacaq. Qeydiyyatdan keçmək üçün aşağıda göstərilən nömrələrlə əlaqə saxlaya bilərsiniz. Birinci sual. Arif və Əlinin də daxil olduğu 8 nəfərlik heyətdən 5 nəfərlik qrup seçilir. Həmin qrupda Arif və Əlinin olma ihtimalını tapın. Biz bilirik ki, ihtimalı tapmaq üçün məxrəzdə bütün halların sayı yazılmalıdır. Bütün mümkün halların sayı. Deməli, mən 8 nəfərdən 5 nəfərlik qruplar seçirəm. Bu halların sayı olacaq kombinezon 8'dən 5. Bu oldu nə? Bütün halların sayı. İndi mən seçdiyim o 5 nəfərlik heyətdə, 5 nəfərlik heyətdə ikisi Arif ilə Əli olmalıdır. Elədir. Bunlar məlumdur. Yerdə qalır bu 3 nəfər. Deməli mən bu halların sayını tapsam, əlverişli halların sayını tapmış oluram. 8 nəfərdən artıq 2 nəfəri seçilib. Yerdə qalır neçə nəfər? 6 nəfər. Deməli, mən bu 3 nəfəri həmin o 6 nəfərdən seçməliyəm. Arif ilə Əli qrupdadır və 3 nəfər də digər 6 nəfərdən seçiləcək. Olacaq nə? Kombinezon 6-dan 3. Və bunu da hesablayırıq. Olur nə? Həmin ehtimal. Hesablayaq bunda 6 faktorial, 3 faktorial, 3 faktorial, 8 faktorial, 5 faktorial, 3 faktorial. Bu 3 faktoriyalları buradan aparaq. Deməli 4, 5, 6 yuxarıda qalır. 6, 7, 8 aşağıda qalır. 4 ilə 8 gedəndə burada 2, 6-lar gedir. Qalır neçə? 14-də 5. Doğru cavabımız nə oldu? 14-də 5. İkinci suala baxaq. Deməli, ikinci sual həndəsiyə aiddir. Qabarıq 4 bucaqlının diagonalları 3 cm və 4 cm-dir. Qarşı tərəflərin orta nöqtələrini birləşdirən parçalar bir-birinə bərabərdir. 4 bucaqlının sayəsini tapın. Deməli, ixtiyarı qabarıq 4 bucaqlıdır. Diagonallar 3-4 cm-dir. Qarşı tərəflərin orta nöqtələrini birləşdirən parçalar bir-birinə bərabərdir. Gəlin baxaq. Deməli, ixtiyarı bir 4 bucaqlı çəkək. Diagonallarını çəkək. Bu olsun 3 cm, bu olsun 4 cm. Sonra qarşı tərəflərin orta nöqtələrini birləşdirən parçalar. Gəlin bunları başqa bir rəng seçək. Fərqli olsun. Deməli, bu orta nöqtə ilə bu orta nöqtəni birləşdirən parça ilə bu orta nöqtəni bu orta nöqtə ilə birləşdirən parçalar bir-birinə bərabərdir. Sahəni tapmaq lazımdır. Mən burada nə edəcəm? Bu orta nöqtələri birləşdirəcəm. Orta nöqtələri birləşdirəndə həmişə burada hansı figura alınır dedik? Paralelogram alınır. Səbəb nədir? Çünki baxın bura. Gəlin adlandıraq. A, B, C, D, Y, F, K, L. A, B, C 3 bucağını görürsünüz. A, B, C 3 bucağında L, Y bizim üçün nədir? Orta xətti. Orta xətti oturacağa paraleldir. Yəni A, C-yə paraleldir və həm də A, C-nin yarısına bərabər. A, C 3 idisə bu olacaq nə? 1, 10-da 5. İndi fikir verin. A, C, D 3 bucağında K, F yenə orta xətti, o da AC-yə paraleldir. Görürsünüz, bunlar hər ikisi AC-yə paraleldirsə, deməli, öz aralarında da paraleldirlər. Və həm də orta xətti, AC, D3 bıcağının orta xətti 1,5-dir. Sonra eyni qayda ilə A, B, D3 bıcağını görürsünüz. LK burada nədir? Orta xətti, BD-yə paraleldir. B, D, C3 bıcağında Y, F orta xətti, o da BD-yə paraleldir. Deməli, bunlar da öz aralarında paraleldir. Və həmin üç bıçaqların orta xəttidir. Əgər BD 4-dürsə, onda bura nə olacaq? 10 yarısı 2, yarısı 2. Orta xətt oturacağın yarısı. İndi bu paralelogram olduğunu göstərdi. Qarşı tərəflərin paralelliyinə görə.
paralelogram olduğunu göstərdi. İndi burada nə verib bizə? KY ilə LF bir-birinə nədir? Bərabərdir. Və KY ilə LF bərabərdirsə, deməli bu paralelogramın diagonalları bərabərdir. Paralelogramın diagonalları bərabərdirsə, bu paralelogramın hansı növüdür? Düz bucaqlıdır. Deməli, L, Y, F, K nədir? Düz bucaqlıdır. Və düz bucağın da sayısı nədir? N ilə uzun, 1.5 vurulsun, 2. L, Y, F, K bərabərdir 3. Bu düz bucağının sayısı 3-dürsə, onda A, B, C, D 4 bucağında sayısı 3 vurulsun, 2, 6 olacaq. Niyə görə? Çünki tərəflərin orta nöqtələrini birləşdirəndə alınan paralelogramın sahəsi ümumi sahənin yarısına bərabər olur. Onda orta xətlərlə çıxarmaq olar. Sürətlə bu qaydanı da burada qeyd eləyək. İxtiyar 4 bucaqlının tərəflərin ortasını birləşdirəndə bura ümumi sahənin olur. Yarısına bərabər olur. Doğru cavab oldu 6. Üçüncü suala baxaq. Bu da həndəsəyə aid sualdır. Düz bucaqlı paralelepipedin ən uzaq təpələrini birləşdirən parçanın uzunluğu 12 cm-dir. Sahəsi 40 kvadrat cm olan ən yaxın üzvlər arasındakı məsafə 3 cm-dir. Paralelepipedin tam səthinin sahəsini tapın. Çox güzel. Gəlin əvvəl bir şəkli çəkək. Bir dənə düz bucaqlı paralelepiped çəkdim. Deməli, ən uzaq təpələr götürək bu təpə ilə bu təpə arasında məsafəni nə qədər verib? 12. Siz lab adlandıraq. A, B, C, D, A1, B1, C1, D1. Deməli, A'dan C1'ə qədər, gəlin bunu fərqli götürək. A'dan, A bunu da götürək. A'dan C1'ə qədər 12'dir. A, C1 bərabərdir 12. İndi burada ən yaxın üzvləri, mən istədiyim üzvləri seçə bilərəm. Mən indi seçirəm yuxarıdan aşağını, ən yaxın üzvlər. Bunun da sahəsi 40 kvadrat santimetr. Aralarındakı məsafə də C, C1 olacaq. Çünki düz bucaqlı paralelepiped nədir? Yan tillər oturacaqlara perpendikulyardır. Ona görə üzvlər arasındakı məsafə kimi baxmaq olar. Yuxarı üzdə 40 oldu, aşağı üzdə 40 oldu. Bura qədər gəldik. C, C1-i də götürdük nə qədər? 3. İndi, baxın, bu onun bu tərəflərinə, tillərinə A, B desəm, onda oturacaq hansı fiqurdu? Düz bucaqlıdır. Deməli, A, B bərabər olacaq nəyə? 40-a, düz bucaqlının sayısı. Sonra bu A, C1 nədir? Düz bucaqlı paralelepipedin diagonalıdır. Düz bucaqlı paralelepipedin diagonalı nədir? A kvadrat üstə gəli, B kvadrat üstə gəli, 3-ün kvadratı, yəni A kvadrat plus B kvadrat plus C kvadrat, bərabər diagonalın kvadratı, A, C, 1-in kvadratı, yəni 12-nin kvadratı. Yavaş-yavaş görürsünüz, yaxınlaşırıq. Deməli, yuxarıdan alın, A, B 40-ı verib, aşağıdan da alınır A kvadrat üstə gəli, B kvadrat bərabər, 144-dən 9 çıxanda 135 qalır. Buradan bizə indi A plus B lazım olacaq. Çünki mən tam səthin sayəsini yazanda oradan bizə A plus B lazım olacaq. Müxtəsərə görə buradan A plus B-ni tapmaq olar. A plus B-nin kvadratı çıx 2AB bərabər 135. Buradan da A plus B bərabər oldu. Deməli, AB-nin yerinə 40 yazsaq bu nə olur? 80 olur. 80-i bu tərəfə atanda 215 olur. Kök altda 215. Tapdıq A plus B-ni də. İndi tam səthin sahəsini tapaq. Deməli, tam səthin sahəsini tapaq. AB 40-dır. A plus B-ni də nə tapdıq buradan?
Kök altta 215. Gəlin tabaq sağ. Tam sətin sayısı necə idi? S bərabərdir 2 vurulsun AB. Üstə gəl A vurulsun 3. Üstə gəl B vurulsun 3. O da bərabərdir. AB-ni verib 40. Buradan 3-ü çıxardıram mötərizə xaricinə. 2 vurulsun 40 üstə gəl. A plus B-ni tapdım. Kök altta 3. Kök altta 215. Doğru cavabımız oldu. Tam sətin sahəsi bu qayda. Növbəti suala keçək. Suallara keçməmişdən öncə onu da qeyd edim ki, sertifikasiya qruplarımıza qeydiyyat davam edir. Dərslərimiz avqust ayından etibarən başlayacaq. Qeydiyyatdan keçmək üçün aşağıda göstərilən nömrələrlə əlaqə saxlaya bilərsiniz. Dördüncü suala. Deməli, px bərabər 5x kubu çıxılsın 2x kvadrat plus ax plus b çox hədlisi. 2x bərabər x kvadrat çıx 9 çox hədlisində qalıqsız bölünür. A plus b cəmini tapın. Biz bilirik ki, bir çox hədli digərinə qalıqsız bölünürsə, deməli, bu çox hədlinin sıfırları, yəni bunu sıfıra çevirən ədəd, bölünənin də, yəni px-in də sıfırları olmalıdır. Yəni, o çox hədlini də sıfıra çevirməlidir. Səbəb də nədir? Baxın, bura px əgər qx-ə tam bölünürsə, px qx-ə tam bölünürsə, onda px bərabərdir qx vurulsun hər hansı bir kx. Elədir. Əgər bunu sıfıra çevirən ədəd varsa, bunu da sıfıra çevirəcək. Baxın, bura 5x kubu px-i yazıram yerinə. 2x kvadrat plus ax plus b bərabərdir. Qx-i də yazıram yerinə. Vurulsun kx bilmirik nədir. Heç maraqlı deyir bizim üçün. Mən burada fikir verin. X-in yerinə 3 yazsam nə baş verər? Sağ tərəfdə 0 olar, deməli solda 0 olmalıdır. X-in yerinə mənfi 3 yazsam sağda 0 olar, solda 0 olmalıdır. Deməli burada nə gördük? Bu çox hədini sıfırları, həm də digər çox hədinin sıfırları olmalıdır. Deməli, əvvəl bunun sıfırlarını tapırıq. X kvadrat çıx 9 bərabər 0, X1 bərabər 3, X2 də bərabər 3. Və bu üçlər PX-in də sıfır olmalıdır. P3 bərabərdir 0, P mənfi 3 də bərabər olmalıdır 0. Gəlin, əvvəl P3-ü 0 eləyək, tənliklər sistemi alacaq. X-in yerinə 3 qoyanda nə olur? 27, 27-ni 5-ə vururuq, 135 çıxılsın. X-in yerinə 3 yazanda 9, 18, üstə gəl 3A, üstə gəl B, bərabər 0. İndi mənfi 3 qoyuram, mənfi 135, çıx 18, çıx 3A, üstə gəl B, bərabərdir 0. Bunu tərəf-tərəfə toplasam, alınar mənfi 36, bunlar gedəcək, üstə gəl 2B bərabər 0, buradan alınır B bərabərdir 18. B-ni tapdıq 18, indi B 18-dirsə, B 18-dirsə, aparıb qoyaq tənlilər sistemində B-nin yerini 18, A-nı tapıq. 135 çıxılsın 18. Nə eləyir? 117. Elədir. Üstə gəl 3A, üstə gəl 18, bərabər 0. Buradan da alınır 3A bərabər. 117-nin üstə 18 gələndə nə eləyir? 135, mənfi 135. Buradan da A bərabər olur neçəyə? Mənfi 135-i 3-ə bölək. Düşür necə? Mənfi 45. Deməli oldu, B bərabərdir 18, A bərabərdir mənfi 45. A plus B cəmin istəyir. Mənfi 45, üstə gəl 18, bərabərdir mənfi 27. Doğru cavabımız oldu nə? Mənfi 27. Deməli, nə edir? Bunun sıfırların 3-ü. Burada x-in yerinə qoyub sıfıra bərabərdir, mənfi 3-ü qoyub sıfıra bərabərdir. Sonrası da tənliklər sistemidir. Oradan davam edirik. Növbəti sualın izahına baxaq.
fx bərabər loqarifma 2 əsasdan bx plus a funksiyasının qrafiki verilmişdir. Qrafik əsasən a və b-ni tapmaq tələb olunur. Biz buradan baxırıq ki, funksiya 3-5 nöqtəsindən keçir. Yəni, x-a 3 yazacaq, y-a 5 yazacaq. Logarifma 2 əsasdan x-in yerinə 3 yazıram. Bərabər eləyirəm 5-ə. Buradan alınır 3b plus a bərabərdir 2 üstü 5. 3b plus a bərabər 32. Bunu yadda saxlayaq. Digər tərəfdən baxırıq ki, x bərabərdir mənfi 5 düz xətti. Bu əyrinin asimptotudur. Yəni, bu əyri bu düz xəttdə sonsuz nə olur? Yaxınlaşır, amma çatmır. Deməli, buradan belə çıxır ki, x-in yerinə mənfi 5 yazsam, bax, bu ifadə nə olar? Sıfıra bərabər olar. Çünki loqarifmada bu hissə heç vaxt sıfır ola bilməz. Sıfıra yaxınlaşar, amma sıfır yaza bilmərik. Onda belə çıxdı ki, x-in yerinə mənfi 5 yazsam, bu hissə sıfıra bərabər olacaq. Onu da əlavə edək. X-in yerinə 5 yazsam, daha doğrusu mənfi 5 yazsam, mənfi 5b plus a bərabərdir 0-a. X-in yerinə mənfi 5 yazsam, bu isə 0 ola bilər. Ona görə x mənfi 5 qiymətin heç vaxt ala bilmir. İkinci də aldıq bunu. İki dənə bərabərliyi almışıq, tənliklər sistemində yazıb həll eləyəcəm. 3b üstə gəl a bərabər 32. Mənfi 5b üstə gəl a bərabər 0. Yuxarıdan aşağını çıxsam, 8b bərabər 32, b bərabərdir 4. B-nin yerinə 4 yazsam bu tənlikdə, məsələn, ikincidə yazaq. B-yə 4 yazanda nə olur? Mənfi 20, sağa keçirdirəm, müsbət 20. A da alınacaq nə? 20. B-ni tapdıq 4, A-nı da tapdıq 20. Bu dərsdə bu qədər. Sağ olun, sizə uğurlar.